Efirdə Economics-də sabahdan Baku Expo mərkəzində Bakutel 2017 sərgisi baş tutacaq. Sərgidə 20 ölkəni təmsil edən 192 şirkət iştirak edəcək. İştirakçılar arasında Azərbaycan, Birləşmiş Ştatlar, Birləşmiş Ərəb Əmirliyi, Çin, Finlandiya, Fransa, İsveç, Niderland, Türkiyə və digər ölkələr var. Tədbir iştirakçılarının 40%-ni Bakutelin daimi eksponentləri təşkil edir. Sərgidə yeni nəsil IT üzrə həll variantları, milli geniş zolaqlı internet, 4G, 5G mobil texnologiyalar, optik lifli texnologiya və bulut texnologiyaları üzrə xidmətlər təklif olunacaq. Bakutel 2017 sərgisi çərçivəsində iştirakçılar və peşəkar ziyarətçilər iki tərəfli görüşlər keçirmək imkanı qazanacaqlar. Sərgidə bir sıra innovativ layihələr də təqdim olunacaq. Təqdim olunacaq layihələrdən biri gələn il ölkəmizdə tətbiqinə başlanacaq yeni şəxsiyyət vəsiqələri layihəsi olacaq ki, bu yeni şəxsiyyət vəsiqələrində hər bir vətəndaş artıq rəsmi sənədlə yanaşı, onun deməli o məlumat daşıyıcısı hissəsində həm də elektron imza sertifikatları da əldə edəcəkdir. Bu deməkdir ki, artıq hər bir vətəndaşın bu elektron imza sertifikatları onun üçün elektron hökumət portalının qapılarını açacaq, bunun vasitəsilə deməli dövlət orqanlarının göstərdiyi elektron xidmətlərdən bəhrələnə biləcəklər.